Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Qiyməti 81 min manat. Real alıcıya endirim mümkündür. Ev yerləşir Sabunçu rayon Sağalan qəsəbəsində. Məktəbə, bağçıya və mərkəzi yola yaxın məsafədədir. Yolu asfaltdır. Həyətə bir maşın rahatlıqla daxil olur. Sol tərəfdən zirzəmisinə, sağ tərəfdən də evin arxasına keçid var. Həyətdə ağac və gül əkmək üçün yerdə saxlanılıb. Daxil olaq evə. Girişdə sağ tərəfdə balaca bir eyvanı var. Bura dəhliz. Dəhlizdə otaqlara paylanılır. Tavan hündürlüyü 3-10-dur. Sağda mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Vitraş pəncərədir. Sağda bir otaq. Dəhlizin sonunda sağda ikinci yataq otağı, solda üçüncü otaq, hamam və sanitar qovşaq ikisi birlikdə və girişdə solda isə qonaq otağı yerləşir. Dördün altı yeniş olunubdur. Pəncərəsi də vitraş pəncərədir. Evin qiyməti 81 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Sağalan qəsəbəsində məktəbə, bağçıya və mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi kupçadır. Evin və torpağın qiyməti 81 min manat. İpoteka üçün də yararlıdır. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.